Nə qədər ki, oğlanları müharibəyə getməmişdi, İsfəndiyar kişi camaat arasında vaxt keçirməyə xoşlamazdı. Oğlanlarını və gəlinlərini işə yola salandan sonra nəvələri ilə məşğul olardı. İndi ön cəbhanı ərzaqla təmin etmək lazım idi. Müharibə başlayandan sonra işçi qüvvəsinin azaldığını görüb dəmirçixanaya qayıtmaq istədiyini deyəndə Sovet sədri Qılınc Qurban təpinmişdi. Təpinmək bu sözlərin içərisində var. Üstünə qışqırmaq, elə bil onu acılamaq kimi. Bizdə çımxırmaq sözü var danışıqda. Yəni üstünə çımxırmaq, necə deyim, qışqırmaq kimi də, təpinmək, danlamaq. 70 yaşında əlinə çəkic mi götürəcəksən? O vaxtdan İsfəndiyar kişi bütün günü sahədə işləyirdi. Var idi, bəli. Sahədə işləyənlərin yanında olar, bacardıqca hamiyə kömək eləyərdi. Kənddə bir felçer vardı. Çantasının çiyninə atıb toz-torpaqlı yollarla, tikanlı cığırlarla tarlaların arasına tayıtıyır. İş üstündə əli-ayağı yaralananların yarasına yod sürtür və qızdırmalı halda işləyənlərə dərman paylayırdı. Hə, yaxşıyam. Hə, qızdırmalı halda işləyənlərə dərman paylayırdı. Felçer gün batmamış kanalın qıraqlarında, qamışlıqlarda itib batır, əleyhqaz geyinib bataqlığa əhəng səpirdi. Ətraf kəndlərdə gölməçələrə mazut tökürdülər. Malyari yayı törədən ağcaqanadlarla mübarizə üçün əhəngdən istifadə eləmək isə onun öz kəşfi idi. Felçer dəmir yol vağzalının yanında çoxlu gübrə və əhəng kisələri görmüşdü. Kisələr yağışın altında qaldığından əhəng qaynayıb kisələri parça-parça eləmişdi. Düm avtobus ətrafa səpələnmiş, düzənlikdəki otlar da yanıb qaralmışdı. Xəyalına gətirdi ki, bu əhəng bataqlığa səpilsə ağcaqanad yumurtalarını da həlak eləyə bilər. Müharibənin başlanması ilə sahibsiz qalmış əhəng kisələrini stansiya rəisi ilə danışıb aldı və kənddən traktor gətirib qamışlıqların arasındakı talaya daşıdı. İndi 4 aydan artıq idi ki, hər axşamüstü qurşağadək suya girib bataqlığa əhəng səpələyirdi. Hərdən təkcə İsfəndiyar kişi gəlib ona kömək eləyirdi. Od köşkün yandırıb qamışlığa tüstü buraxırdı ki, ağcaqanad felçeri çox təntitməsin. Tələsdirməsin, yəni təntitmək, tələsdirmək. Bu da var sözlərin içərisində ya da hansı sınaqda işləmişik. Sakit iyun axşamlarından birində İsfəndiyar kişi ha boylandısa felçeri görə bilmədi. Harasa qeyb olmuşdu. Qamışların tərpənişindən bataqlıqda kiminsə olduğunu anlayıb əlindəki çomaqla suyun dərinliyini yoxlaya-yoxlaya ora doğru irələdi. Kömək elə İsfəndiyar kişi, batıram. Felçer onu çağırdı. Gələm, ağrını alım. İsfəndiyar kişi qamışların arasından ancaq onun çöldə qalmış başını gördü. İsfəndiyar kişi bacardığı qədər irəli getdi. Bir əli ilə çomağı felçerə uzatdı. Felçer son anda çomaqdan yapışdı. İsfəndiyar kişi onun ağırlığının sümüklərinin şaqqıldadığını hiss eləyirdi. Ancaq son gücünü toplayıb felçeri özünə tərəf çəkdi. Səhər gün çıxmamış İsfəndiyar kişi hər günkü adəti üzrə dəmirçixananın qapısını açıb işə başladı. Əvvəlcə kürəni alışdırdı. Sonra da dəstəyində oğlanların da barmaqlarının izi olan çəkici əlinə götürdü. Bu əllər hələ çox şeyə qadir idi. İşte suallara başlayırıq. 381 deyir ki, tərkib hissələrinə əsasən uyğunluğu müəyyən eləyin. Deməli, İsfəndiyar kişinin oğlanlarının sənəti dəmirçilik idi. Bunu ən axırda bilirik. Dəmirçixanaya gedir deyirik. Bax, o hissədən. A-nı 3-ə yazıram. A-nı 3-ə yazan kimi B, D, Y variantları gedir. B-dən suvarma sistemini təkmilləşdirmək ehtiyacı yaranır. Belə bir şey yoxdur. Ağcaqanadları öldürmək istəyirlər onlar. Müharibə evlərə qara xəbərlər gətirir. Bu girişdə danışır. Çünki orada deyir ki, yoxsa yox, bir dəqiqə, qara xəbərlərdən danışmır. Deyəsən, bir dənə baxım. Prosta deyir ki, girişdə, nə xoş ki, oğlanları müharibəyə getməmişdi, deyir. Qara xəbərlərin gətirməyindən söhbət getmir. Qara xəbər gətirməyindən söhbət getmir. Ona görə, deməli, C-ni də heç yerə yazmırsan. C-ni heç yerə yazmayan kimi cavabın çıxır ki, A variantıdır. Yaşlı insanların ağır işlə məşğul olması məqbul sayılmır. Giriş. 1D. 2Y. Felçer ehtiyacı olanlara kömək eləyir. Bəli, orada götürür əhəngzat səpiri. Bax orada. 3-ə də A. Cavab olur A bəndi. 382. Mətnə əsasən klasteri tamamlayan fikirləri müəyyən edin. Felçerlə bağlı. Deyir ki, rəhbərlikdən aldığı göstəriş əsasında profilaktika işlər aparır. Xeyr. Özü necə deyim,
düşüncəsi ilə eləyir bunu. Fiziki qüsuruna görə təhlükə ilə üz-üzə qalır. Xeyr, fiziki qüsuru yox idi. Sadəcə bataqlıqda zaten batarsan da, normal sağlam fiziki quruluşu olan insan da bataqlıqda batır. Həşəratların yaydığı xəstəliyin qarşısını almağa çalışır. Bəli, ağcaqanadların yaydığı malyariya xəstəliyin qarşısını almağa çalışır. 3. Əhəng hissələrini götürmək üçün sahibindən icazə alır. İcazə almır, pulla alır. Onu da ki, yəni götürür, pulla alır, gətirir, suyun içinə səpələyir. Təşəbbüskardır, şəxsi mənafeyini güdmür. Bəli, təşəbbüskardır, insanları fikirləşir ki, malyariya xəstəliyinin yoluxmasın. Ona görə ağcaqanadların qarşısını almaq üçün bataqlığa əhəng səpir. 3-5 cavab olur D variantı. 383. Mətndəki boşluqların yerinə uyğun gələn cümlələrin ardıcıllığını müəyyən eləyin. Deməli, bəzən də onun qayıtmasını gözləməyib quru taldakı əhəng hissələrindən birini götürüb suya girirdi. Bu bilsiz hara gedir? Deməli, 3-cü boşluğa. Deyir, hərdən təkcə İsfəndiyar kişi gəlib ona kömək eləyirdi. Hərdən gəlir kömək eləyirdi. Sonra da deyə bilərik ki, bəzən də onun qayıtmasını gözləməyib quru taldakı əhəng hissələrindən birini götürüb suya girirdi. Yəni, bəzən kişi ona kömək edirdi, bəzən tək olurdu. Biri 3-cü boşluğa yazacaq deyə. Ya A-dır, ya B-dir, ya C-dir. Sonra, kənd adamı olsa da birinci dəfə idi ki, belə mənzərə görürdü. Kənd adamı olsa da birinci dəfə idi belə mənzərə görürdü, bu birinci boşluğa gedir. Çünki deyir ki, Felçer dəmir yolu vağzalının yanında çoxlu gübrə və əhəng kisələr görmüşdü. Kisələr yağışın altında qaldığında əhəng qaynayıb kisələri parça-parça eləmişdi. Kənd adamı olsaydı da birinci dəfə idi belə bir şey görürdü. Dümağ toz ətrafa səpələnmiş, düzənlikdən otlar da yanıb qaralmışdı. Ona görə 2 ilə başlayıram. 1 də ortadadır. 3 ilə 4-ün yerini müəyyənləşdirsək, deyir, onun bu işi ilə demək olar ki, maraqlanan yox idi. Onun bu işi ilə demək olar ki, maraqlanan yox idi. Aha, bircə dənə kim kömək eləyirdi? İsfəndiyar kişi hərdən kömək eləyirdi. Bax, 3-cü boşluğa. 2-ci boşluğa gedir. Deməli, 2, 3, 1 belə idi. Deyir, indi 4 aydan artıq idi ki, hər axşamüstü Qurşadakı suya girib bataqlığa əhəng səpələyirdi. Demək olar ki, heç kim onun işi ilə maraqlanmırdı. Hərdən təkcə İsfəndiyar kişi gəlib ona kömək eləyirdi. Hərdən də tək eləyirdi. 2, 3, 1. Axırıncısına da əlbəttə ki, 4 qalacaq. 2, 3, 1, 4. Körüyünün xorultusu, fısıltı səsi ona musiqi kimi gəlirdi. Dəmirçixanadakı olan mənzərədən danışır. Cavab olur C. Sonra 384. Deyir, hansı nümunədə mətndə tünd qara hərflərlə verilmiş sözlərdən heç birinin mənasına uyğun söz işlənməmişdi? O atın axsadığını elə bil indicə görmüşdü. Orada taytiyir var. Deyir, tikanlı cığırlarla tarlaların arasında taytiyir. Taytmaq, təpinmək, təntitmək, qeyb olmaq. Deməli, acıqlanmaq, təpinmək beyəcəkdi. Başını tərpətdi, burada yoxdur. Bu dünyanın yalqızını ulduzlar da yoxa çıxmışdı. Yoxa çıxmaq, qeyb olmaq, D də var. Bitmək bilməyən yolçuları hövsələdən çıxardı, təntidirdi. Hövsələdən çıxardı, təntidirdi, bu da var. Anı da dedi ki, taytmaq, axsamaq deməkdir, bu da var. Qalır nə C? Qalır 384. 384 C, qalır 385. Mətnlə bağlı doğru fikirləri müəyyən eləyin. Deməli, ətraf kəndlərdə ağcaqanadla mübarizə aparılırdı, düzdür. Stansiyaya gətirilmiş əhəng alaqotları məhv etmək üçün nəzərdə tutulmuşdu. Xeyr, sadəcə olaraq yağış suyu ilə birləşəndən sonra toz halına gəlib parçalanmış və nəticədə belə deyək, necə deyim, elə bir mənzərə yaranmışdı ki, otlar da qurumuşdu. Felçer əhəngin insan orqanizmi təsirindən qorunmanın yolunu bilir. Bəli, deyir ki, yəni ağcaqanadları da öldürər və ağcaqanadlar da malyariya xəstəliyinin bir daşıyıcısı olduğu üçün ortadan çıxartmış olar. Həşəratlara qarşı mübarizə ətraf ərazilərdə də mövcuddur. Düzdür. Elə 1 ilə eynidir. 1, 3, 4 D variantı. 5-də deyir, əkin sahələrinin bataqlığa çevrilməsinin qarşısını almaq zərurəti yaranmışdır. Belə bir şey yoxdur. Bataqlıqda ağcaqanadların öldürülməsi zərurəti yaranmışdır. D variantı. 386.
Mətnin nəticə hissəsində girişdəki fikirlə uyğun olmayan cümləyə elə düzəliş edib yazın ki, məntiqi əlaqə bərpa olunsun deyir. Mətnin nəticə hissəsində deməli, nə eləməliyik? Girişdəki fikirlə uyğun olmayan. Girişdə bir dənə birinci abzasdır. Nəticədə sonuncu abzasdır, düzdür? Deyir ki, mənə getməmişdə arasında vaxt keçirmək xoşlamazdı. Nəvələrlə məşğul olardı. Müharibə başlayan sonra itiranalı görüb dəmirçixanaya qayıtmaq istədin deyəndə sən o vaxtdan sonra bütün günü sahədə işləyənlərin yanında olar, bacardıqca hamıya kömək eləyərdi. Nəticədə də deyir ki, hər günkü adət üzrə bəli, doğrudur. Burada yuxarıda deyir ki, müharibə başlayandan sonra işçi qüvvəsinin azaldığını görüb dəmirçixanaya qayıtmaq istəyir. Yəni, dəmirçixanaya demək olar ki, birinci dəfədir gedir. Amma axırda deyir ki, İsfəndiyar kişi hər günkü adəti üzrə dəmirçixananın qapısını açıb öz işə başladı. Deməli, bu ikisi ziddiyyət yaradır. Deyir, nəticə hissəsində girişdəki fikirlə uyğun olmayan cümləyə, yəni sırf nəticə hissədə düzəliş eləyəcəyik. Burada deyir, səhər gün çıxmamış İsfəndiyar kişi hər günkü adəti üzrə dəmirçixananın qapısını açıb işə başladı. Deməli, burada biz dəyişəcəyik, hər günkü adətini dəyişsək kifayət eləyir. Uzun müddət sonra dəmirçixananın qapısını açıb işə başladı. Nəticəyə düzəliş eləyin deyir. Ona görə nəticədəki cümləni düzəldəcəyik. Hər günkü adəti üzrəni silirik. Yerinə yazırıq ki, səhər gün çıxmamış İsfəndiyar kişi uzun müddətdən sonra dəmirçixananın qapısını açıb işə başladı. Çünki yuxarıda deyir, dəmirçixanaya uzun müddətli getmirdi. Axırda deyir, hər gün gedirdi. Ona görə uzun müddət eləməliyik nəticəni. Girişi dəyiş desəydi, girişi dəyişərdim. Amma deyir, nəticə hissəsində girişdəki fikirlə uyğun olmayan cümləyə elə düzəliş eləsə, harada nəticə hissəsində bərpa olunsun şu. 387 müharibə arxa cəbhədə də problemlər yaradır. Fikrini mətnə əsasən ən azı 2 faktla əsaslandırıb yazın. Elə giriş hissəsindən görünür. Çünki orada deyir ki, müharibə başlayandan sonra işçi qüvvəsinin azaldığını görüb. Deməli, işçi qüvvəsi azalır. Daha sonra yaşlı insanlar da işləyir. Çünki burada deyirik, 70 yaşında əlinə çəkicmi götürəcəksən. İşçi qüvvəsi azalır və nəticədə nə olur? Yaşlı insanlar da işləməli olurlar. Daha sonra belə 2 dənə bunu yazsanız kifayət eləyir. Bir də ki, ərzaqla təmin eləmə məsələsi vardır ki, hansı ki, insanları ərzaqla təmin eləmək çətinləşirdi. Bir də xəstəlik də yayılmışdı, məsələn, bunu da demək olar. Amma xəstəliyin onunla əlaqəsi yoxdur. Kənddə işçi qüvvəsi azalmışdı və xəstəliklə mübarizə aparırlar. Amma xəstəlik müharibənin nəticəsində mi yaranıb, yaranmayıb, onu bir dənə baxmaq lazımdır. Burada prosta malyariya yazıb da, yəni sırf həmin xəstəliyi, malyariya xəstəliyini müharibə yaratmayıb deyə düşünürəm. Sırf müharibənin nəticəsində nə olur? İşçi qüvvəsi azalır və 70 yaşında əlinə çəkic kimi götürəcəksən cümləsinin əsasına deyə bilər ki, yaşlı insanlar da işləmək məcburiyyətində qalır. Sonra əvvəlinə üçbucaq şərsi qoymuş cümlənin mətninin səciyyəvi xüsusiyyətlərini zənginləşdir, zad elə, yaz. Dümağ toz, qar kimi ağ, qar kimi dümağ toz, ətrafa səpələnmiş, duz kimi dümağ toz. Yəni, dümağı sifəti məcazləşdirəcəyik. Qar kimi bənzətmə eləmək daha məntiqlidir. Qar kimi. Dümağ toz. Ya da qaralmışdı deyir. Kömür kimi yanıb qaralmışdı. Düzdür? Yanıb qaralmışdı. Qaralıbsa kömür kimi yanıb qaralmışdı. Tozdursa, dümağdırsa, qar kimi toz deyə bilərik. Ən məntiqli cavab budur. Daha kreativ heç cür. Eləmək olar daha kreativ işi korlayacaqsan. Ən yaxşı üsul odur, dediyim kimi. Hə, 10 dəqiqədən sonra limitimiz bitir bizim. Gələk
389. İsfəndiyar kişinin xüsusiyyətləri. Ayəcanlı yazıb, fikrin əsaslandırması odur ki, deməli, nəvələri ilə birlikdə vaxt keçirməyi çox sevir. Çünki mətnin giriş hissəsində yazıb ki, adam nəvələrini çox sevir və onlarla vaxt keçirir. Deyir, yola salınsa nəvələri ilə məşğul olardı. İkincisi, cəsurdur ona görə ki, adamı qurtarır. O hansı ki, felçer bataqlıqda batır da ona kömək eləyir. Yəni onu bataqlıqda bir dənə başı qalmışdı. Çubuğu götürür ona kömək eləyir, dartır. Baxmayaraq ki, sümükləri ağrıyır. Yardımsevər də ona görə ki, felçerə heç kim kömək eləmək istəməyəndə, yəni heç kim kömək eləməyəndə o gəlib kömək eləyirdi əhəng tozunu səpələməyə. Zəhmətkeş də ona görə ki, 70 yaşı da olsa işləmək istəyir, işçi qüvvəsini azaldığı üçün. Deməli, yardımsevərdir, felçerə köməyinə bilirik, cəsurdur, felçeri qurtarmağından bilirik. Daha sonra nə dedik? Ailəcanlını dedik. Bir də zəhmətkeş də ona görə ki, uzun illər sonra yaşlı da olsa işləyir, işləmək istədiyini bildirir. Sonra 390 mətndə altına xətt çəkmiş cümlədə uyğun düzəlişlər, yalnız qüsurlu məqamlarda. Beləsi çox düşürək. Altına xətt çəkilmiş. Xəyalına gətirdi ki, bu əhəng bataqlığa səpilsə, xəyalına gətirdi ki, yox. Düşündü ki, bu əhəng bataqlığa səpilsə, ağcaqanad yumurtalarını ağcaqanad baxma işləmək istəyir, qoçaq da ola bilər. Bəli, götürmək olar qoçaq. Ağcaqanadın yumurtası olmur ay uşaqlar. Sürfələri olur. Sürfə. Düz, ona da yumurta deyil, amma sürfə də, yəni həşəratların çoxalması yumurta deyil, yəni toyuq yumurtlayır. Ağcaqanadınki sürfədir. Sürfələrini də həlak edə bilər. Həlak etmək, bu insan həlak olar. Məhv edə bilər. 3 dənə qüsurlu məqam var uşaqlar. Düşündü ki, bu əhəng bataqlığa səpilsə, ağcaqanad sürfələrini də məhv edə bilər. Leksik norma pozuntusudur. Hamısı. 3 dənə. Birini düzəltmişsə 0.3 verəcək. İkisini düzəltmişsə 3-də 2 verəcək. Bəlkə də 0.5 verəcək. Birini düzəltsə 0 verəcək. Belə hallarda olur. Sonra 390'ı da dedik. Var burada sual. Ölmürlər, bala, məhv olurlar. Ölmək insana aiddir. Heyvana. Həşərat ölür deyə bilməzsən. Həşərat da yəni məhv edilir. Şam.